Nəyə görə Səidə ədavətini aparmaq üçün hədəf qurban akşini seçir? Bu qadın əxlaqsızlıq üstündə işdən çıxır, hədəf qurban akşini seçir. Niyə bütün oxlar akşinin üstündədir? Bu kənddə başqa bir kişi yoxdurmu? Sağ ol qızım, elə onu Səidənin özünə vermək lazımdır bu sualı. Niyə mənim oğlum subay olanda Səidənin ailəsindən zəhv gəldi ki, subay idi mənim oğlum. Səni sevirəm, səninlə xoşum gəlir. O sualı Səidiyə vermək lazımdır ki, niyə məhzab işini seçirsiniz? Niyə? Siz bir ana kimi gedib Səidiyə bu sualı verməmişsiniz məhəlindəyə kimi? Qızım, verdim. Nə dedi? Dedim, polisə verəcəm, mənim oğluma bir də zəng eləsiniz. Ondan sonra çəkindi. Daha doğrusu, oğlum özü onun qabağını kəsdi, dedi. Oğlum özü qabağını kəsdi, dedi ki, məni bir də zəng eləyib, narahat edib, bir polisə verir. Ondan sonra yıxırıldılar. Yaxşı, Tünzalə bu məclis keçirəndə siz də mi getmişdiniz həyat yoldaşı? Bəli, mən də orada olmuşum. Orada nə baş verir? Nə dedi? Sizə də mi dedi ki, bu barədə xəbəri olmamalıdır varisin? Yox, yox. Məhili söz deyil. Yox, qızım, məhili söz deyil. Xanım, bax, mənə evdə olanlardan və... Daha sonra qəbristanlıqda Rəhim ağa ocağında baş verənlərdən danışın. Çünki hamısında siz də iştirak eləmişsiniz. Bəli, bəli. Səidə bizə dedi ki, gedin and üçün Rəhim babanın üstündə. Mən dedim ki, mən bir dənə Allaha inanmam, bir də Qurana əlimi basa bilərəm. Heç vaxt dedim, mən sənin fırıldağına gedə bilmərəm. Çünki oradan yağ yiyirsən, çolpa yiyirsən, özünü yığışdır. Amma həmin qız Tünzalə getdi, an düşdü, oturdu Rəhim ağanın üstündə, mən getmədim. Mən onu dedim ki, ayb olsun sənin canına, dövlətin hüququ harada qalıb ki, məhkəməsi harada qalıb ki, sən bu sözləri deyirsən bizə. Ucar rayon şöbəsinə verilən telefonlar dəyişdirilib. Bunun da eləyəni tanıyırıq, bildik. Oxtay fərz eləyir. Dəyişdirilib. Ucar rayonuna Tünzalə işlətdiyi 3 dənə nömrə. Verilib. Bu nömrələr dəyişdirilib. Bu da Akşeyin qıdı, sən bir dənə sakit deyən. Deyən, sözü var, qulaq az. Qulaq az. Qulaq az. Özündən böyüklə bu formada danışma. Eşdirsən? Ağrıya sanki. Ona məlimi də sən təqqir elədin. Ay olsun sənə. Kimi təqqir elədim? Sən danışın tərzini bilmirsən. Sən ucu böyükdən atmağa başlama. Burada da cəfəngiyyat danışmayın. Nömrələr çıxacaq. Dekabr ayından bəri olan nömrələr çıxacaq. Sən əgər oğlunun orada varsa yazışmaları, səs yazıları, ondan sonra danışarsan burada. Mənim dövlətim var, hüququm var. Mesajlar çıxır. Çıxsın. Yox, mesajlar çıxacaq. Çıxsın. Çıxacaq. Mənim telefonla mən yəlik eləmirəm ki. Çıxacaq da, onda sənin oğlunun orada yazışmaları çıxsan, onda görəyəsən nə olacaq. Görməmişəm. Amma çıxmasa, mənim bu təziqimin bədəlini kim ödəyəcək? Onu sən deyirəm. Nə ödəyəcək? Kim ödəyəcək mənim bu xəstəliyimi? Bəs mənim streslərimi kim ödəyəcək? Onu yoldaşım bilər. Onu yoldaşım bilər, onu araşdırılandan sonra bilinəcək. Sənin yoldaşın seçib bu yolu. Əkkinin qədi. Onun başın podan birinci kim olub o tapılacaq. Heç kəsin başını poda bilməz. Yox, tardıyım. Burada cəfəngiyyə söyləməyin, cəmaata qutarı getdi. Səidənin qızı mənə oğluma zəng eləmişdi, nə varmışdı? Mehmanın qızı özünü asılı öldürdü. Sən oğlundan örtü. Mehmanın qızı olmayıb o. Mehmanın gəlini olub. Mehmanın qızı da özünü asılı öldürdü bu. Mehmanın qızı özünü asılı öldürdü. Ona sən oğlun sataşmışdı. Bax, burada sən də bizi böyük tanıyırsan. Mehmanın gəlini olub. Gəlinindən... Gəlindən qabaq qızı özünü asılı öldürdü. Bir dənə qızı var idi. Mənim oğlum olub əskərlikdə, olub əskərlikdə. Sənlə böyük... Anlamıram. Hamının adı Akşin nəmə çıxdı. Səni mən məhkəmiyə verəcəm. Ver, hara verirsən ver. Yalan danışdığına görə. Yalanı siz danışırsınız. Cəmaata şərk böyükdən atırsınız. Ayb olsun sən kimi oğlana. Nəyə deyirsən böyükdən atıram? Bəli, böyükdən atırsınız. Cəmaataki Səidənin qızına böyükdən atırsan. Səidiyə böyükdən atırsan. Səidə bu prosesdə vaxşı olmayıb. Nəyə görə yalandan danışırsınız? Yalandan balasınsın. Gələrsən. Akşinin qızı. Mən oxutdurmuşam bütün səs yazıların.
Orada görün bu nətər planlı şəkildə qurulub. Kim qurub? Planı kim qurub? Planlar hamısı oxutdurmuşam Lalə xalıma. Yaxşı bilirsən hər şeyi. Hər şeyi çox yaxşı bilirsən. Səydə mən heç nə bilmirəm, bilmək istəyirəm amma. Səydə sənin dostun Səydə dedi ki, diliylə gündə bir kişi maşınla minib gedir. Bunu ki mən deməmişəm. Bu belindi, bu 8-9 ay əvvəl araşdırılacaq. Siz mənə sentyabr ayının 7-sindən sonra olanları danışmayın. 7-8 ay qabağı. Mən sentyabrda eşitmişəm. Sentyabr ayında eşitmişəm. Onda danışmayın. O 7-8 ay qabaq araşdırılacaq. Nömrələr sandan sonra. Araşdır. Yox, qurtardı. Burada nə var ki? Burada nə var ki? Heç nə yoxdur. Araşdır, mən demirəm ki, araşdırma. Akşin qıdır, siyasından söhbət qutardı. Mən dövlətin qanunundan çıxa bilmərəm. Sonra xanım, Akşinin Gülzalə ilə telefon zəngləri olub, ümumiyyətlə danışıblar bir-biri ilə. Kimlə? Tünzalə xanımla. Kimlə danışıb, bala? Tünzalə ilə Akşinin ümumiyyətlə danışığı deyir, olubdur. Valla, mən bilmirəm, mən oğlumla soruşdum, deyir, mən o qadını tanımıram, bala. Sona xanım. Nə onun evinə getməmişəm. Mən o qadını tanımıram. Bu suala Akşin özü bir qədər sonra cavab verəcək. Əməkdaşlarımız dərhal. Sona xanım, bir sual da verim sizə. Bu Səidə məsələsində bir ad çəkdiniz və üstündən təbii ki, ana kimi yaşadıqlarınızı anlayıram. Digər tərəfdən Akşin adı ilə bağlı Tünzaliyə gəlib çatanda dediniz ki, sənin arvadın bunu rahatca belə edirdisə, mən nə idim? Burada da haqlı tərəfiniz var. Haqlı tərəfiniz var. Amma oğlunuzun adı artıq üçüncü adamdır hallanırsa, demək ki, bunun altında yatan nələrsə də var. Belə çıxmırmı? Nə idi Səidə məsələsi? Səidənin evindən kimlə danışılırdı? Kimin adını çəkmədiniz? Siz də bizə yardım edin. Açın deyin, biz həqiqətləri daha tez ortaya çıxara bilək. Ay, qızım, mən Səidəni görməmişəm o haqqında. Yox, dediniz ki, Səidənin ailəsindən, siz dediniz ki, Səidənin ailəsindən biri ilə, sonra varis dedi ki, de o adı, siz dediniz ki, o ad mənlik deyil. Kimdir o ad? Kimdir? Qızım, o, mənim oğlum subay ikən olub. Ola bilər də xoşları gəlir, zəng eliblər. Səidənin qızından mı xoşu gəlib? Bilmirəm, yox qızım, mənim xoşu gəlib deydi, o Səidənin qabağını kəsib deyərdi ki, mən səni polisə verəcəm, mənlə rahat eləmə. Deyərdi. Kimin bəs kimdən xoşu gəlib? Bir ətraflı deyin, tamaşaçı da anlasın. Kimin kimdən xoşu gəlib? Kim kimə əlaqə saxlayırdı? Səidə ilə ədavət buradan mı başdı? Mənim oğlum subay idi, 4 il bundan qabaq. Subay idi, tamam. Bəli. Sonra? O da oğlum da dedi ki, məni bir dənə rahat eləməyim, polisə verəcəm. Onu nasıl eləmədilər? Kimə dedi xanım, kimi soruşuram? Oğlun kimə dedi məni narahat etmə? Səidə xanıma, Səidiyə dedi, Səidiyə. Səidə nə istəyirdi oğlundan? Özü gəlməyəcəkdi ki, sənin oğluna. Ya qızını, ya qohumunu, ya kimisə. Nə idi? Səidə kimlə bağlı oğlunu narahat edirdi? Hər halda özü oğluva gələcək yaşda deyil. Subayı var idi da, onda subayı var idi. Anladım subayı. Amma subaya kimi verir? Qızını mı vermək istəyir? Bacısın. Kimi? Necə olur? Səidənin qızı zəng vurur, oğlundan tanış olmaq istəyir. Bir ailəli xanım zəng vurur, oğlundan tanış olmaq istəyir. Oğlunun özəlliyi nədir ki, hər kəs zəng vurur, buna eşq elan edir. Onu qadınlardan soruşun, başla dönüm. Onu qadınlardan soruşun, bu oğlana niyə zəng eləyirsiniz? Onu qadınlardan soruşun. Çünki iki nəfəri dediniz ki, ikisi də götürüb mənim oğluma zəng vurublar. Sonra bu ortaya çıxdı. Bəli. Ölmüyüz ki, həmin qadın durur, polisə də düşmüşük. Deyil, açı da var, gəlsinlər, baxsınlar.